Qoturluq xəstəliyi nədir? Qoturluq xəstəliyi insanları çox narahat edən, qaşınan bir dəri xəstəliyidir. Qoturluq xəstəliyinin əsas etioloji faktoru qoturluq gənəsidir. Hansı ki, bu ətraf mühitdə yaşayır və insandan insana artıq qoturluq gənəsi ilə yoluxmuş, xəstələnmiş bir xəstədən sağlam insana keçir, eləcə də xəstə heyvanlardan insana keçib yoluxdura bilər. Qoturluq xəstəliyi dəri xəstəliklər içərisində geniş yayılmışdır və əsas əlaməti qaşınmalardır. Və bu qaşınmanın başqa qaşınmalardan, başqa dəri xəstəliklərdə olan qaşınmalardan fərqi gecə yatarkən, yerimizə girərkən müəyyən bir müddət sonra, 15-20 dəqiqə sonra qaşınmanın alovlanmasıdır. Qoturluq xəstəliyi zamanı əsas müayinə birinci növbədə peşəkar həkim tərəfindən qoyulmalıdır. Çünki tək gecə qaşınması yox, xəstəliyin lokalizasiyası, qaşınan yerlərin hansı lokalizasiyada olması, hansı zamandan başlaması, xəstədən toplanan anamnez və sonda qaşıntı materialında qoturluq gənəsinin tapılması diaqnoz qoymağa imkan verir. Qoturluq xəstəliyi həmişə qaşınma ilə müşahidə olunur. Amma heç də bütün qaşınan dəri xəstəlikləri qoturluq demək deyil. Ona görə bu yüzdən öz başına həkim müayinəsində olmadan, həkim resept yazmadan gedib hansısa bir qaşınma əleyhinə aldığımız vasitə, əgər xəstədə qoturluq xəstəliyi heç bir nəticə almayacaq və yaxud da ki, əksinə, qaşınır, ola bilər ki, tamamilə başqa bir xəstəlikdir. Gedib qoturluq əleyhinə aldığı vasitə dəridə düzgün istifadə etmədikdə çox ağır fəsadlar, dermatitlər, yanıqlar verə bilər.